Xəbər verildiyi kimi 11 yanvarda Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş naziri Moskvada görüşüb nəqliyyat dəhlizlərinin istifadəsi ilə bağlı 3 tərəfli razılıq əldə ediblər. Rusiyanın Kommersant qəzeti Azərbaycan, Rusiya və Ermənistan razılığa gəldikləri nəqliyyat dəhlizlərinin və dəmir yollarının xəritəsini dərc edib. Razılaşdırılmış məsələlər üzərində müvafiq planların hazırlanması üçün 3 tərəfli işçi qrup yaradılıb.